Qazaxıstanda etirazçılar keçmiş prezident Nursultan Nazarbayevin Taldıqorgan şəhərindəki heykəlini yıxmağa çalışıblar. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Qeyd edək ki, Qazaxıstanda qaz tariflərinin bahalaşmasına qarşı başlayan aksiya hökumətin geri çəkilməsinə və qiymətləri indirməsinə baxmayaraq davam edir. Bildirək ki, Qazaxıstan prezidenti Kasım Jomart Tokayev xalqa müraciət edərək Qazaxıstan tarixindəki bu qara zolağı aşmağı və bu məsələdən güclü çıxmağı bildirib. O, hüquq mühafizə orqanları əməkdaşları arasında da itkilərin olduğunu vurğulayıb.